Salam, hörmətli izləyicilərimiz. Bugün biz sizinlə yoğun bağırsaq xərçənginin əlamətləri haqqında danışacağıq. Yoğun bağırsaq xərçəngi olan xəstələr müraciət edən zaman, onlarda defekasiya, yəni böyük bayıra gedən zaman qanaxmanın olması və yaxud uzun dönəm qəbizliyin olması, periodik olaraq qarında ağrıların olması, iştahsızlıq, halsızlıq bu kimi şikayətlərə müraciət edirlər. Vurğulamaq istəyirəm ki, bu dediyimiz şikayətdə yoğun bağırsaq xərçənginin artıq irəli bir mərhələdə olduğunu göstərən əlamətlərdir. Əksər yoğun bağırsaq xərçəngi İlk dönəmdə polip şəklində, yəni xoş xəstəlik şişlər şəklində təzahür eləyir. Onların üzərini bir neçə ildən sonra bunlar yoğun bağırsaq xərçənginə çevrilə bilir. Buna görə də dünyada qəbul olunmuş 45 yaşın üzərində hər kəsə şikayəti olmayan pasientlərə belə 5 ildən bir kolonoskopiya dediyimiz müayinədən keçməklə yoğun bağırsaq xərçənginin qabağını ala bilərlər və yaxud yoğun bağırsaq xərçəngini erkən dönəmdə, erkən mərhələdə aşkarlaya bilərlər. Əgər nəsildə yoğun bağırsaq xərçəngi olan xəstələr varsa, artıq 45 yaşın deyil, 40 yaşın üzərində hər kəsə kolonoskopi müayinədən keçmək tövsiyə olunur. Müasir təbabətin imkanları sayəsində bugün mən inamla, etibarla deyə bilərəm ki, yoğun bağırsaq xərçəngi çox uğurlu müalicə olunaraq bu xəstəlikdən tam sağalmaq mümkündür. Xüsusən cərrahiyyənin inkişafı ilə qədər olaraq yoğun bağırsaq xərçənginin erkən mərhələsində çox uğurlu şəkildə köhnə təbabətdə olduğu kimi böyük kəsiklər olmadan xırda laparoskopik kəsiklərdən buna bənzəyən il arasında lazer də deyilir. Laparoskopik yöntəmlə uğurlu cərrahi əməliyyat olunaraq sağalmaqla qovuşdurmaq mümkündür. Xərçəngin müalicəsində şua və kimya müalicəsi, cərrahi müalicəyə köməkçi vasitələr hesab olunur. Xəstəliyin mərhələsinə uyğun dediyimiz köməkçi vasitələrdən də biz istifadə edə bilərik.